Salam dəyərli müştərilər, hər vaxtınız xeyirli olsun. Sabunçu rayonu Zabat bir qəsəbəsində köçülü qoşa daşla dikilmiş 3 otaqlı həyət evi satışa çıxıb. Qiyməti 52 min manatdır, real alıcılar üçün endirim olunacaq. Ev yeni tikili evdir, evdə yaşayış olmayıb. Marşruta yaxındır, yanında bağça da var. Qazı suyu işığı çəkilib daimidir. 6 daş kürsüdə tikilib. Əkin əkmək üçün də torba sahəsində saxlanılıb. Marşrutdan 50 metr arası var. Ev ümumi 2 sotda tikilib. Həyətinə maşın asanlıqla daxil olur. Gördüyünüz kimi padvalda qurudu. Nəmişlik olmayan yerdədir. Koridor sisteminin tikilib. Evə daxil olarkən sağ tərəfdə mətbəx, sol tərəfdə qonaq otağı yerləşir. Aboy vurulub kombi istilik sistemi xətti çəkilib. Daxil olaraq mətbəxə. Mətbəx xarici 3-ün 4-ü olur. 12 kvadrat. Bura qonaq otağıdır. Qonaq otağı 24 kvadratdır. 6-nın 4-ü. Daxil olur yataq otaqlarına. Yataq otağı böyükdür. 5-in 4-ədir, 20 kvadrat. Ev haqqında məlumatı təkrar edeyim. Bu otaq 4-ün 4-ü olar, haradasa təxmini, 16 kvadrat olar. Ev 2 sotda tikilib. Zabrat bir qəsəbəsində yerləşir. 6 daş kürsülü qoşa daşla tikilib. Qiyməti 52 min manatdır. Kimə qismət olacaqsa Allah xeyrini versin.